bazarımızın üstünde haştanegi tutublar. Hecelçini tutublar. Eğer bunların yol koyulmasa, bakılmasa, kanımız töküleneceğim var işte. Dayım oğlanları var. Dayım balaları var, evin balaları var. Bizim üstümüze mermin spekülle çekmişler. Öz saldatlarımız bizim üstümüze gül. Ne var? Namaz vakti, namaz vakti. Çıkın kabaklarına. Yalvardı, yalvardı. İçinde insanı da var. Durmuyor hamsı. İçinde insanı da var idi. Valla abi içinde gezisi de var idi. Sizin üstünüze silah çektiler bugün. Çekmiştiler. Allah ekber. Allah ekber. Allah ekber. Bizi azarbaşan ettiler. Yakçı kaldı. Ama hükümetiniz yakşı duyur. Hükümetiniz yakşı duyur. Biz Allah'a Allah. İşin dili valla biz Vahabı değiliz. Bu Kur'an'a adası bir şeyi. Biz Vahabı değiliz. Koy sen ölmeyen bağlı haberi. Valla yoktu. Bu Kur'an hakkında hep öldü. Polis öldü bir şey. Yoktu. Ne istikir bizim dindarlarımızdan gülmedi. Kasım idi bizse. Bizim necek kadınlarımız mertli kişilerimiz de cürnemektir. Görürsen ki arvatlı kişi diyanmış yılda. Diyanı ceydi. Gönülde kanlara bakın. Bakın. Yere bakın. Yere bakın. Çekin. Yere bakın. Avlat. Bu Kur'an'a andısı bunu bir öz saldatlarımız erip, öz hükümetimiz erip. Bu şeyler. Git şuradan kanlık görsün şu bana. İşte bak kanlara bakın. Bak. Dikin aklınız. Dikin. Bir dikin işte lazım derim. Dikin aklınız. Bak bak kanlara bakın. Bak yine hala salıblar. Bunları bak kanlara bir bak. Ya içeri. Rezil gülüdü bu. Bu rezil gülüden bu hava düşer bu evde. Gel gel. Bakın uşaları da var. Şimdi badalı o. Hamsi. Bak. Gel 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 göstereyim al. Ucun civarlardan zaten. Görsün de gündür iyi var. Gel buradan çıkın. Abi siz gülü orada ben sen de gelsin. Hayır yok. Hele çekelim al ver. Paret geç almışım. Bu bere döyür. Bu bere döyür. Yer görürsünüz daha. Kumar gülüle. Namaz kumar yerde. Bak yukarıda havuz gülüle. Allah be hükümetimize nehalet edilsin. Sana an ver ya Allah. Hep düşüne diyorsun. Diri ondanın jurnalist gelip çekin. Ondanından biri yakçı çıksın. Evet et var. Ondanından biri insan var. Kızım. Kes var. Gülüler görürsen. De bakın. De bakın. Eller bak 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 rezil gülüdü. Rezil gülüdü. Bunların da anıları ağlar kalsın. Bakalı kuş ekindi öyle bir şey. Bakın bunlar da sınadı yerdekiler. De bunlar da. Yerdekiler de bu. Ellerini bağlamış bunlar götür gelirler. Bakın bak bak. Bunu hiçbir Ermeni diyor. Ancak bunu Ermeni diyor. Bu daha çok. Ayağa şeyliyorum. Onlar da tabanca yerler. Tabanca ne yapıyorlar? Ali kendini gösterecek kadın ya Ali. Bak. Daha abi dinle. Bak abi. Ya Ali. Değil mi? Hükümeti sevmiyor. Devleti sevmirik hanımlar bayrağa bakın zahmet olmasa. Eğer biz devleti sevmirikse, hükümeti sevmirikse biz o bayrağı buradan asmarız. Biz vatanperver. O başta oturanlar Vahabidirler. Baş kesenlerdir. Şimdi burada çıkıyor. Yeni Vahabeli bizi torbağımızda oturdu. Onun yeri var. Dersen bunu yerler. Güllelenirler. Namaz üstüne gelirler. Divardan, yukarıdan, patalondan her yerden gülleler asıldı. Namaz üstü Allah'a itaat edilir, Allah'a ibadet edilir. Gelip baş kesmir ki. Allah şahsi evidir. Evvela burada biz kimin evidir bak bu adı soyadı? Hacı Heybet'in evidir. Heybet'in evi. Evet, Hacı Heybet'in evi. Abdülfez Bunyadov'un evidir. Atasının evidir. Hacının da evi bak oradadır. Hacı Hacı'nın. Hacı Abülfez'i. Ama ki biz özümüz Hacı Talih'den karşı elemişdik. Ruhanilerin karşıyla, Nardaran aksakallarının karşıyla ki kış ayı olduğuna göre Hacı Talih ayağı Nardaran'a konar geldi. Ama dayı biz demedik ki konağımızı Gülle Baran'la evimizden çıkarsınlar ki. Bir şey vurdular. Gör bir nece vurdular. Bakın bak bu bak, namaz falan yıkıyor. Çok sahile burada olanlar bizim. Gel burada da yürüten o dedi. Hadi sahile Bağzada. Bu Niyatov Evülfez. Bu Niyatov Ferayin. Bu Niyatov Rafayin. Abbas'dı. Abbas Hüseyin. Rasim. Bu Niyatov. Sonra çoktu. Valla hancısını diyeyim sana. Onlar saklanıp yoksa? Hamsı saklanıp. Yok içinde öleni de var. Yaralısı da var. Yaralısı da var. Bir kısa bilmiriye. Bilmiriye. Hastahanalardadırlar. Yakınlara alaka saklayabilirler onlar. Koyunlar. Ne olur. Bir kermesi koyunlar. Onları bir kermeşeye göre tutuyorlar. Hakkı dedi ilerine göre. Bu ne cümle masrasını bir hükümetli ki. Egemlerin bu hükümette hakkı dileni namaz üstünde bulurlarsa. Evren bomba koyularsa. Adına terörist değillerse. Adına IŞİD değiller ama Azerbaycan. Azerbaycan'ın birçok devlet yerlerini veripler Vahabinin eline. Buna değiller. Buna değiller hakkı adalet. Sonra deyir ki siyasete koşulma. Sen Azerbaycan halkını ele bir
fəqir vəziyyətinə gətirmişsən ki, hətta süpürkəçi də siyasətdən danışır. Özün özünə düşmən qazanmışsan xalqı. Ay bedbaxt. Bilsin, bu hökumət bilsin, bu Qurandan əziz şey yoxdur bizim üçün. Biz qoymayacaq qan yatsın yerdə. Hökumətimiz onu bilsin. Bilsin, Azərbaycan vətəndaşlığına çıxan necə var, biz nardara xalqı qoymayacaq. Ayrılana necə var, hökumətdən biz qoymayacaq. Biz əgər müsəlman deyirsə, biz bayrağımız başımızın üstündə durur. Əbülfəzim tutulanın bibisiyəm məndə. Mən də evdə dəstəmazardım. Bu dinç xalq əhalini bu vəziyyətə salmaq doğrudan bir şeyin şahidi oldum mən. Gəldim dedim ki, bu nə sözdür? Artı bilirdim ki, şübhə var. Həmcə deyirlər ki, tutacaqlar hə, namaz qılanlar bura gəliblər. Qonaq biz dəvət etmişik. Qazanları yetişəcəksiniz ki, dolma bişirmiş şey olarsa, qorum eləmiş. Gəl gedim imamı, imamı qırxını verəcəyim. Mən namaz qıldım. Doğrudan bir məclisə gələcəkdim. Gördüm ki, qulaq asın, üzr istəyirəm sizdən. Gördüm ki, Güldəbaran gəldi. Əvvəl bir belə bir böyük bir qumbara tala, o cürlə ses gəldi. Gördüm artıq qardaşımın həyətinə gəldi. Biz də iki ev o tərəfə evin dalından. And olsun Allahın qızı İzzət Cəlalını. Gör nə ancaq biz Allahçıyıq. Hamısı Allahçıdır. Ancaq həqiqətən kim görmək istəyir? Nardaran həqiqətlə danışan adamdır. Gördüm ki, qaçaqasa gəldim, gəldim, gördüm ki, adı şuaqlanmış kuşada pərpərən kimi tökülüblər. Oradan yolundan maşını, yolu bağlayıblar. Burada hətta biz məsciddə də qızlarımız gedirdi bu yıl, namaza gedirlər. Həm də ki, sürə verəcəklər. Qızlarımız çox barmaq üçün ki, günlərini belə eləyiblər, mənim qızım üçün, şəxsən. Həy, tərəsarın üstündən burada dardıvan atdılar, tökülüşdülər. Bizim şuaqlanmış gümanı nəyə gəldi, daş atırdılar. Daşla şey olar, güllə qaban daş yana bilər qızım. Niyə elədilər bunu? Namaz qılırlar, deyir ki, necə bu dindarlığı bu cürlə çox güclü nardaran onu bilsin ki, onun ana bətnində olan uşaqlar da Allah-u Əkbər deyir. Heç vaxt biz də hicabımız üstündə, hicabımızın üstündə, baba hicab var qızıma, biz ölən necə? Belə tanıdı ki, üstündə bir hicabı atmayacaq. 9 yaşında uşaqlarımız deyirik, başımızı biz açmarıq. Bu hökumət hələ bir qorxur hicabdan, bu qara hicabdan qorxur. Niyə qorxursa? Lütlərdən qorxu günəndə. Hələ güllə vururlar ki, inan Allaha ki, heç belə zalim bu şey, erməni bu şeyə eləmək. Görürsünüz, görürünə boyda durur. Gör, güllə, divarı deşirdi bu güllə. Yazı uşaqlarımızı nə olacaq? Uşaqlarımızı nefin inərdir, ay Allah. Gələ, soğa necə, bu vicdanımızdır. Adam adam gələ bu güllələri görnəcəcək inan Allah içim qanır babalara bax iriyə bax iriyə qonum sən nə güllə atmışsan ki bu mömin qardaşlarımə ki divarı deşib divarı deşib evi aldı xahiş edirəm çəkin gəl evi görnəkinə qoyublar baxın görün evinə günə qoyublar gözləri gör tapanca atıblar bax bax baxın nə günə qoyublar bax hansı vaxtlar Belə uşaqları deyirdi, baxın uşaqları. Yəqini mənim də əlimdə silahım olmayanda, mənim üstümə gələndim əlimdə. Allah səndən götürməsin bu haqsızlıqları. Duyuram ki, biz işqafda adam gizlənmişik. Halbuki imam süfrəsi verir, kişilər orada namaz qılırlar. Orada axı bəs eləməyib, üstümüzə gəldik. Ümumiyyətlə, kimi axtarırdılar onlar? Bilmirəm, deyir adam axtarır. Aç qapına adam gizlənib deyir, şiqafın içində adam gizlənib. Hansı adam, adı soyadını soruşurdular? Şunların əsr taliyi lazımdır, əbir göz lazımdır. Onu orada yatırdıqlar, dökürlər, aparırlar, üstü. Bu ev sizindir? Günləli evlər hamısına. Sizin yoldaşınız da əbir göz? Qonağımız vardı, Hacı Taliyi qonağımızdı, ehsan süfrəsi verirdi. Qazanlarımız sonra hamısına ehtiyac var, çəkin ki, süfrələr hazırlayırdıq. Bir anda, hiç ağlımıza gəlməyən bir anda atışma. Uşaqları tez içəri gücündən bastım ki, başımızın üstündən, mənim öz başımın üstündən keçdi. Yoldaşınız aparlı? Yoldaşınızdan xəbəriniz var? Görməmişəm, heç gedəndə belə görməmişəm. Bugün demək olar ki, namazdan bu yana heç görməmişəm. Bizim hökumətdə nə işimiz var? Hökumətdə ya bizim işimiz olsaydı, Nardaran da xalis hökumət adamlardır. Bak, bizim Nardaranın torpağında oturan İlham Əliyev, amma mənim xalam qızı da qonşu bir hasar darısındır. Araz! Zeynəb xanlar, hamısı bizim onlara biz onlara heç kim için heç nə demirik. Ancaq o ki ara qızışdıranlar var. Onlar bilsinlər ki biz qanımızdan keçəcək. Heç vaxt ona əyilməyəcək onlara. Və o güllə atanlar var. Onlar cəzasına çatmalıdır.